Selam. Bu dərsimizdə musiqidə dil, üslub və janr, həmçinin bədii obraz və məzmun haqqında məlumat vermək istəyirəm. Nəzəri bir dərs olacaq, ona görə ekrana baxmaq məcburiyyətiniz yoxdur, sadəcə dinləyə bilərsiniz. Çalışacağım çox uzun olmasın. Belə onsuz da nəzəri izahları, nəzəri dərsləri mümkün olduğu qədər azaltmağa çalışıram. Ona görə sizə nə lazımdır? Qısa, konkret, lakonik, mümkün olduğu qədər, amma həm də açıqlayıcı olmaq şərti ilə. Üstü bağlı kitab cümlələrlə deyil, izah edici şəkildə, amma sizə nə lazımdır o qədərini videolara yerləşdirmək istəyirəm. Başlayaq. Musiqi üslubu və yaxud dili. Bu üslubla dil bir-birinə çox yaxın qavramdır. İndi açıqladıqca siz də bunun fərqinə varacaqsınız. Demək, musiqi üslubu nədir? Nümunələrə baxacağıq, dinləyəcəyik, bəzi sizə nömrələrdən misallar göstərəcəm. Nə qədər ki danışıram, sadəcə danışıram, ekrana baxmaya bilərsiniz, amma indi birazdan videolar göstərəcəm sizə. Qayda şəklində deyim əvvəl, sonra açacağam mövzunu. Demək, tarixən formalaşmış, musiqi üslubundan danışıram, tarixən formalaşmış və müəyyən dünya görüşü ilə bağlı olan musiqi təfəkkür sistemidir. Mövzu, obrazlar və onların təcəssüm etdirilmə vasitəsidir. Bir kompleksdir üslub. Üsluba nələr təsir edir? Demək, bəstəkarın fərdi yaradıcılığı, onun dünya görüşü, zövqü, musiqiyə yanaşma şəkli, həmçinin sosial tarixi şərait, tarix dedim, baxın, o musiqi cərəyanları var. İndi baxacağıq bir-bir hamısına. Ümumiləşdirsək əgər, üslub anlayışını əhatə edən əsas elementləri birləşdirsək, 3 kateqoriyaya bölmək olar. Birincisi, bəstəkarın dünya görüşünü formalaşdıran tarixi dövr. Məsələn, barokko, intibah, klassizm, romantizm, impressionizm və s. İkincisi, əsərlərində meydana çıxan əsas ideya və məzmun. Məzmun haqqında ayrıca danışacağıq. İdeya haqqında həmçinin. Qısaca deyim, məzmun məsələn dini məzmun ola bilər, dünyəvi məzmun da ola bilər. Üçüncüsü, fərdi ifadə vasitələrdir. Bunlar haqqında da baxacağıq, danışacağıq. Hələ ki ümumi danışıram, birazdan get-gedə mövzunu açacağam. Bu 3 kateqoriyanın birləşimi odur ki, musiqi üslubu müəyyən məzmun və ya tarixi dövrü, milli mədəniyyətləri, müxtəlif cərəyan və məktəbləri, fərdi bəstəkar yazısının xüsusiyyətlərini təcəssüm etməyə xidmət edən ifadə vasitələri sistemidir. Heç olmasa biraz təlimi olan, biraz musiqi təhsili olan bir dinləyici klassizm dövrünün musiqisindən romantizmi ayıra bilir və yaxud ən pis dinləyici belə barokko ilə impressionizmi ayıra bilər. Deyək ki, Baxın musiqisindən Ravelin musiqisini ya da Mozart musiqisi ilə Liszt'in musiqisini ayıra bilər. Chopin musiqisini ayıra bilər. Eyni dövrdə yaşasalar da Chopin musiqisi ilə Liszt'in musiqisini hətta ayıra bilər. Bunu ayırmağa kömək edən vasitələrdən biri üslubdur. Bu üslub həm geniş mənada işlənir, həm də məhdud mənada. Bax, deyək ki, barokko bəstəkarların üslubu ya da romantik bəstəkarların üslubu deyəndə üslub geniş mənada daşımış olur. Üslub məfhumu geniş mənada daşımış olur. Amma desək ki, Beethoven yaradıcılığının ilk dövrü ilə son dövrü və yaxud Haydn yaradıcılığının ilk dövrü ilə son dövrü və yaxud hər hansı bir əsərin üslubu, məsələn, Brahms'ın 4-cü simfoniyasının üslubu. Bunlar biraz dar, məhdud məna daşımış olur üslub baxımından. Bayaq dediyim Haydn'ın ilk dövr yaradıcılıq üslubu, bu biraz barokkoya yaxındır, amma sonra tam klassik üslub əmələ gəlir Haydn'da. Və yaxud Beethoven klassik olaraq başlasa da sonradan romantizmə sürüşür, belə deyim. Onun üslubu romantizmə dövrü meyl edir. Hətta onu romantizmin başlanğıcı da hesab eləmək olar. Bəzi qaynaqlarda belə gedir. Və yaxud Brahms'ın simfoniyasını dedim, o üslubuna görə klassik üslubdadır. Brahms'ı gecikmiş klassik də adlandırırlar. Yaşadığı dövr cərəyan romantizmdir, amma bax dediyim simfoniyaları məsələn klassizmə, klassik üsluba daha yaxındır. Üslubun əlamətləri var. Bu əlamətləri biz harda görürük? Demək olar ki, bütün vasitələrdə musiqini əmələ gətirən vasitələr var. Bundan sonraki 2 dərsimizdə bunlardan bəhs edəcəm. Fakturadır, ritmdir, melodiyadır, harmoniyadır və s. Bütün bunlarda o üslub əlamətləri özünü göstərir. Bunlardan da daha önəmlisi məzmundur. Məzmun daha ön planda olur. Bu saydığım ifadə vasitələri isə onlar obrazı təcəssüm etdirən vasitələrdir. Məzmun, obraz bunlardan videonun sonunda, dərsin sonunda danışacağım.
İki bəstəkarı sizə örnək verim. Demək olar ki, eyni dövrdə yaşayıblar, bir-birində görüblər böyük ehtimalla. Beethoven və Schubert. Biri son klassik, biri də ilk romantik. Amma bunların əsas fərqi nədir? Üslub fərqi. Beethovenin musiqisində mübariz, o qəhrəmani ruh var Beethovende. İnadkarlıq var. Amma Schubertdə bu yoxdur. Schubertdə təslimiyyət var, xəyalpərəstlik var, sakit düşüncələr var. Üslub dəyişir. Eyni dövrdə yaşasalar da üslub fərqlidir. Bəs üslubun növləri hansılardır? Musiqişünaslıqda 4 növə ayrılırlar. Bu dediklərimi biraz qayda şəklində olanları, nəzərə olanları. Dəftərlərinizə istəyirsiniz qeyd edin. Birincisi, birinci növ musiqili tarixi üslub. Məsələn, intibah, barokko, klassizm, romantizm, yəni cərəyanlar. İkincisi, milli üslubu və yaxud dünyəvi üslub. Dünyəvi üslub demək olar ki, yoxdur. Hamısı milli üslubdur. Bizim o klassik musiqi dediyimiz, bizim muğamlar da klassikdir. Klassik ümumiyyətlə nümunəvi deməkdir. O, biz ki deyirik, Üzeyir Hacıbəyli klassik musiqimizin əsasını qoyub, bax, bu ifadə də yanlışdır, yeri gəlmişkən bunu deyim. Bizim aşıq musiqimiz də klassik musiqidir. Yəni, klassik deyəndə bizim ağlımıza nə gəlir? Avropa musiqisi. Yəni, notlu musiqi, yazılı musiqi. Avropa musiqisinin digər xalqların musiqisindən fərqi odur ki, lap istəyirsiniz Hind musiqisi götürək, Çin musiqisi götürək, Yapon musiqisi götürək, Latin Amerikasının, onların İnkaların musiqisini götürək, Afrika musiqisini götürək. Avropa musiqisinin fərqi odur ki, Avropada yazı var, yazılı, notlu yazı var. Yəni, klassik musiqi sadəcə notlu yazıdan ibarət deyil. Sadəcə Avropa musiqisi klassik musiqi deyil. İtalyanlara baxın, İtalyanlar heç simfoniya yazmayıblar. Bəlkə sonradan o kiçik, orta səviyyəli bəstəkarlar yazıb. Amma heç bir böyük bəstəkar yaradıcılığında simfoniya yoxdur. Nəyə görə? Çünki simfoniya Alman musiqisinə, Alman mədəniyyətinə cavab verən bir janrdır. İtalyanlara məsələn o cavab verməyib. Üzeyir Hacıbəyli də istəsəydi yazardı. 5 dənə, 10 dənə simfoniya yazardı. Dərsin mövzusundan yayınmış kimi görsənsəm də əslində bu izah elədiklərim bu üslub anlayışının ikinci növüdür. Milli musiqi üslubu və yaxud dünyəvi musiqi üslubu. Avropa musiqisinin bütün dünyada ifa edilməyi o demək deyil ki, bu dünyəvidir. Sadəcə təbliğatı çox güclüdür. Bir daha deyirəm, təbliğat çox güclüdür. Ayrı-ayrı baxsaq, məsələn Beethoven, o dünyəvi musiqi yazmayıb, Alman musiqisini yazıb. Chopin dünyəvi musiqi yazmayıb, Polyak musiqisi yazıb. Biraz fransız təsiri də var təbii ki. Və yaxud Haydn Alman musiqisi yazıb, Avstriyalı olaraq. Grieg Norveç musiqisi yazıb. Üzeyir bəy, bizim təbliğatımız çox zəifdir. Yerli, milli Azərbaycan musiqisi yazıb. Glinka Rus musiqisi yazıb. Kim istəyirsiniz, yəni hər hansı bir bəstəkarı götürürsünüz, götürün, Verdi İtalyan musiqisi yazıb. Dünyəvi musiqi deyə bir qavram yoxdur. Sadəcə dünyaya yayılan musiqi var, məşhurlaşan musiqi var. Bizim Üzeyir bəy və yaxud Fikrət Əmirov və yaxud Qara Qarayev heç də Avropa bəstəkarlarından geri qalmır. Bizim təbliğat biraz zəifdir. Bu ikinci bəndi, ikinci növü çox uzatmayayım. Uzun sözün qısası, birinci nə oldu? Musiqili tarixi üslub, yəni cərəyanlar. İkincisi, milli musiqi üslubu. Məsələn, Azərbaycan musiqisi üslubu. Və yaxud Avstriya, Alman, bayaq dediyim, və yaxud İtalyan, ola bilər Çin, Afrika, Yapon və s. Üçüncü növ, məktəblərə məxsus üslub. Məsələn, Mannheim məktəbi. Mannheim Çexiyada bir şəhər adıdır. Orada demək Haydnın böyük qardaşı Mikhail Haydn yaşayıb, o Mannheim musiqiçilərlə bir arada olub. Hətta sonata formasının ilk cücərtiləri bax orada mənə gəlib. Joseph Haydn, bizim bildiyimiz bəstəkar Haydn, bu sonatanın ilk prinsiplərini qardaşı Haydn, Mikhail Haydndan öyrənib. Yəni simfoniya kökü cücərtisi Mannheim məktəbində formalaşıb, sonradan Viyana klassiklərində, xüsusilə Haydnda ən kamil şəklinə gəlib. Mannheim məktəbi, sonra Viyana klassik məktəbi var. Misal üçün fransız altılıq var. Bu məktəblərə məxsus və yaxud qruplara məxsus bir üslubdur. Fransız altılığının öz üslubu var. Bax, Ruslarda qüdrətli dəstə vardı. Onların demək olar öz üslubu var. Yeni Viyana məktəbi var və s. və s. Dördüncü növ. Burada fərdi bəstəkar üslubu var artıq.
biz eyni çağda yaşasa da, bax deyək ki, Mozart musiqisinə, Beethoven musiqisinə ayıra bilirik. Baxmayaraq ki, eyni dövrdə yaşayıblar, eyni yerdə yaşayıblar. Hətta baxın, misal üçün bizdən Qarayev üslubuna Fikrət Əmirovun üslubu ayrılır. Dərsin əvvəlində demişdim, Lisztlə Chopin demək olar həm yaşıtdılar, eyni yerdə, eyni dövrdə yaşayıblar. Milliyyətcə aralarında fərq olsa da, oxşar yönləri də var, amma üslub baxımından fərqli yönləri də var. Ayıra bilirik musiqisinə. Bu növləri toparlayaq. 4 növ dedik var. Musiqili tarixli üslub. İkincisi, milli musiqi üslubu. Üçüncüsü, məktəblərə məxsus və yaxud qruplara məxsus üslub, toplu üslub. Dördüncüsü də fərdi bəstəkar üslubu. Tək, özünə aiddir. Chopin musiqi üslubu məsələn, o başqa bəstəkarlardan Chopin'in musiqisi ayrılır. Ümumiləşdirsək bura qədər danışdıqlarımızı, musiqi üslubu həm obraz, həm musiqinin ifadə vasitələri sistemini, həm də fərdi bəstəkarlıq yaradıcılığının vəhdətini özündə əks etdirir. Belə baxsaq, musiqi üslubu elə musiqi dili deməkdir. Bu anlayışa çox yaxındır musiqi dilinə. Çünki istənilən üslub məhz özünə məxsus musiqi dilində ifadə olunur. Bir də deyirəm, istənilən üslub məhz ona məxsus olan musiqi dilində ifadə olunur. Musiqi dili elə üslubla, yenə deyirəm, demək olar ki, eyni şeydir. Musiqi dili deyəndə tarixi inkişaf prosesində əmələ gələn bütün musiqi vasitələri məzmusu, metr, ritm, temp, faktura, melodiya, lad, harmoniya və s. başa düşülür. Və musiqi dili bunlar vasitəsilə təşkil olunur. Nümunələrə baxacağıq. Biz nümunələrə baxanda bu danışdıqlarım sizə daha aydın olacaq. Gizlətməyəcəm, hələ ki kitaba baxıram, kitabdan oxuyuram və oradan lazım olan hissələri izah eləməyə çalışıram. Necə ki, Azərbaycan türkçəsi var, Azərbaycan türk dili, Yapon dili var, İspan dili var. Həmçinin İspan musiqisinin də dili var, Yapon musiqisinin dili var, üslubu var yəni. Azərbaycan türk musiqisinin dili var, üslubu var. Danışıq dillərinin düzdür, tərcüməyə ehtiyacı var. Mən hal-hazırda danışsam, alman məni başa düşməz. Və yaxud alman danışsa, mən onu başa düşmərəm. Musiqinin tərcüməyə ehtiyacı yoxdur deyirlər, amma bilirsiniz necədir, əslində var. Məsələn, gedək Azərbaycan dağ kəndlərinin birinə və yaxud şəhərdə yoldan keçənə Wagnerin operasını dinlədək. İnstrumental musiqisi olsun, heç sözlü olmasa belə. O insan o operanı başa düşəcəkmi, düşməyəcək. Çünki o musiqinin dilini bilmir. Estetik olaraq bəlkə xoşuna gələ bilər, bəlkə gəlməyə bilər. Estetik olaraq fransız dili də kimisə xoşuna gəlir, kimisə gəlmir və yaxud alman dili. Kiməsə görə kobuddur, kiməsə görə normaldır. Yəni estetik olaraq xoş gəlməsi o demək deyil ki, bir şeyin izaha ehtiyacı var, yoxsa yoxdur. Bir daha deyirəm, musiqinin də tərcüməyə, yəni onu bilməyə ehtiyacı var, başa düşmək üçün. Simfoniyadan zövq almaq istəyirsinizsə, heç olmasa gərək simfoniyanın neyinisə biləsiniz. O haqda nəsə məlumatınız olsun. Simfoniyadan anlayışı olmayan insan simfoniyaya 5 dəqiqədən artıq çətin ki, qulaq asar. Çünki o dili bilmir, musiqi dilini bilmir. Amma bayaq dediyim, Azərbaycanda hər hansı bir insana aşıq musiqisi qulaq asdırsan, qulaq asar. Muğam dinlətsəm qulaq asar. Xalq mahnısına qulaq asar. Niyə? Çünki milli musiqimizin dilini bilir. İnstrumental olsa belə. Fikrət Əmirovun simfonik poemalar deyirlər. Əslində simfonik poema deyil, onlar rapsodiyalardır. Fikrət Əmirovun məsələn Şur rapsodiyasını Azərbaycanda qulaq asarlar. Baxmayaraq ki, simfonik orkestrlə ifa olunur. Amma dediyim kimi, Brahmsın 4-cü simfoniyasına Azərbaycanda neçə nəfər axıra qədər qulaq asar? Anlayar, başa düşər. Qulaq asmaq məcburiyyətdən də ola bilər. Amma neçə nəfər onu başa düşər, zövq alar. Musiqinin də tərcüməyə ehtiyacı var, uzun sözün qısası. Mən Fikrət Əmirovun Şur əsəri üçün niyə rapsodiya dedim? Çünki rapsodiya xalq musiqisi əsasında yazılmış əsərə deyilir. Yəni o əsərdə də Fikrət Əmirovun o simfonik muğam dediyimiz əsərlərdə Fikrət Əmirovdan demək olar ki, yeni bir şey, orijinal bir musiqi yoxdur. Xalq musiqisi, hazır musiqi materialından xalq musiqisinin aranjmanını edib, toparlayıb bir yerə. Yəni buna rapsodiya deyilir. Bu janr rapsodiya janrıdır. Simfonik muğam deyil. Bir nümunədə deyim, Qurani Kərim məsələn, onu eşidən insanlarda müxtəlif hisslər oyana bilər. Bax, kimisinin ruhuna oxşayar, xoşuna gələr, kimisinin mən adam tanıyıram, deyir Quran eşidəndə ölü yeri hiss edirəm. Elə bilirəm ki, ölü yeridir, kimsə ölüb. Deyir, mənə pis təsir edir.
Quran avazı eşidəndə, Quran oxuması eşidəndə. Kimisi zövq alır, yəni ruhuna oxşuyur, rahatlıq tapır. Ərəb dili bilməsə də, yəni onun o dilin musiqisi hər insana eyni cür təsir etmir. Üslubdan, dildən biraz danışdım, biraz nümunələrə baxaq istəyirəm. Belə bir video var. Bilmirəm bu kursumuzun üstündən neçə il keçəcək, siz bu kursa neçə ildən sonra baxacaqsınız. Hal-hazırda 2025-ci ildir. Göstərdiyim videolar inşallah ki, YouTube-da qalar. Siz bunun bənzərlərini də özünüz də tapa bilərsiniz. Bu videoya istəyirsiniz, baxarsınız özünüz. Mən sizə nümunələr verirəm. Bax, bunu olduğu kimi yazarsınız. İstəyirsiniz qısa qulaq asaq. Mən ola bilsin bu videoları YouTube-a da yükləyərəm. Orada artıq təlif haqqı problemi əmələ gələcək, yaranacaq. Ona görə videonu açmaq istəmirəm. Sadəcə qısa olaraq. Mary had a little lamb. Bunun müxtəlif üslubda ifasını göstərir. İfasını verir bu piyanist. Bu Bach üslubudur. Jean-Philippe Rameau'nun üslubunda eyni mahnını bir neçə üslubda verir. Mozart'ın üslubunda verir, Beethoven'in üslubunda verir və s. Bu videoya baxarsınız. Başqa bir video. Burada da doğum günü mahnısı var. Məşhur, hamının bildiyi. Onu bir neçə bəstəkarın üslubunda verir. Bu nümunələri sizə niyə göstərirəm? Baxın, bu mahnıdır. Janr qalır sabit. Sadəcə bir mahnıdır. Forması da eyni olur. Amma bəstəkarların öz dilində, öz üslubunda. Bu piyanist bunu işləyib, bilmirəm, özü işləyib, amma ifa edən özüdür. Çox uğurlu işdir, çox bəyəndim. Bu videoya da baxmağı tövsiyə edirəm sizə. Beethoven üslubunda verir və s. Siz baxarsınız özünüz. Bir videoda tapmışam. Burada da bu yeni il mahnısı var. Bilirsiniz, hamınız eşitmişsiniz. Bunun müxtəlif bəstəkarların üslubunda, stilində verir. Stil elə üslub deməkdir. Bu videoya baxın, bu videoda da doğum günü mahnısını çalır, amma janrlar fərqli olur. Baxın, başlayır ballada ilə. Sonra vals. Sonra funk stili. Bossa nova stili. Və s. Latin və s. Eyni mövzunu bir mahnını müxtəlif janrların stilində verir. Buna da qulaq asarsınız. Yaxşıdır, pis deyil. Yaxşı nümunədir. Platonik aşkım. Yulia Lang. Demək, Mozart'ın türk marşının variasiyaları var. Fərqli üslubda verir. Bunu da dinləyirsiniz. Və Fazıl Sayın məşhur türk marşı işləməsi caz üslubundadır. Caz da bir üslubdur, musiqi üslubudur. Cazın özündə də alt üslublar var. Məsələn, modal caz var, free caz var, latin caz var. Ay, nə bilim, New Orleans caz var, ilk erkən dönəm caz və s. və s. Mən ayrı bir kurs hazırlayacağım sırf janrlar və stillər haqqında. Janrlar və onların formaları, stillər. Bu çünki çox geniş mövzudur, dəhşət geniş mövzudur. Üslub dəyişir. Burada klasizm üslubu var və caz üslubu var. Amma əsər eyni əsərdir. Bəstəkarı, həmin bəstəkar, əsər eyni əsər, amma müxtəlif üslubda, iki fərqli üslubda çalır. Bunu da izləyə bilərsiniz, amma deyim sizə neçənci dəqiqədən. Əvvəlində boş-boş meymunluq eləyirlər. İkinci dəqiqə 20-ci saniyədən.
Again, B flat on B flat. Yes. Breathe. Yenə türk marşı, amma burada şərq üslubunu verir. Biraz Osmanlıya sanki daha yaxınlaşdırmaq istəyirlər. Əməlli başlı türk üslubu. Əməlli başlı deyim, yəni ona yaxın. Bax, burada milli üslub var. Klasizmdən keçir türk milli üslubuna. Dinləyirsiniz bunu da. Zəhmət olmasın. Yenə türk marşı. Mən niyə türk marşından nümunələr göstərirəm? Çünki göstərmək istəyirəm ki, eyni əsər müxtəlif üslublarda, müxtəlif stillərdə necə işlənir. Bunu da türk Mehter marşı çalıb. Haydi! Ya Allah! Bu zurnalarda xariclik həmişə hiss olunur. Bilirsiniz, biraz mövzudan çıxacağım. Bu əslində Mehter marşının varlıq səbəbi odur ki, qarşı ordunun, yəni düşmən ordusunun əsgərlərinin sinir uclarına toxunsun, psixologiyasını pozsun. Ona görə sırf biraz hiss edirsiniz, həmişə zurnalarda biraz xariclik olur. Tam frekans vermir. Və açıq hava üçündür. Bəzi yerlərdə görürəm, qapalı alanlarda zurna çalır, konsert salonuna filan. Bu, yəni konsert aləti də deyil. Cüzi miqdarda istifadə eləmək olar. Bax, Köroğlu'da filan istifadə olunub, amma qapalı alan aləti deyil. Nəysə, buna özünüz qulaq asərsiniz, zəhmət olmasa. Başqa nümunə bir dənə də var ki, bizim Paşinyan. Nə vaxtsa qarnınız qara olsa, inşallah olmasın heç vaxt. Bu videoya da baxa bilərsiniz. Belə, üslub haqqında düşünürəm ki, yetərlidir. İndi baxaq görək janr nədir. Hər şeydən əvvəl onu deyim ki, janrla forma vəhdət təşkil edir. Yəni formasız janr olmur, janrsız da forma olmur. Bu janr terminini gözünüzdə böyütməyin, ay görək janr nədir, nə deyil. Növ deməkdir janr, yəni bəsit bir mövzudur, sadə bir mövzudur. Musiqi janrı, yəni musiqinin növü. Fransızca genre özündən də janr deməkdir. Yəni musiqinin növü. Vəssalam. Qayda şəklində desək, kitabdan oxuyacağam. Bu mövzuda, bu dərs, sırf bu dərs üçün istifadə edədiyim kitab Rüxsarə xanımın kitabıdır. Rüxsarə Hüseynovanın musiqi əsərlərinin təhlili dərsliyi kitabı var. Bu dərsi məhz bura baxıram, buradan sizə. Ola bilər nəysə unudaram, demərəm. Təbii ki, öz əlavələrim var, əksiltmələrim də var, ixtisarlarım oturub səhifə-səhifə oxuyub sizə demirəm, təbii ki, səsli kitab şəklində deyil. Burada qayda şəklində olur, hərdən lazım olur. Bax, deyim məsələni sizə. Musiqi janrı musiqinin müxtəlif sosial funksiyaları ilə əlaqədar olaraq onun mənşəyi, həyati məqsədi, ifa üsulu və qavranılması şərtləri, məzmun və forma xüsusiyyətləri ilə bağlı tarixən formalaşmış bir sənət əsəri növləridir. Burada ən vacib olan nədir? Tarixən formalaşma. Məsələn, janrlardan bir janr götürək, simfoniya. Simfoniya adına demək olar ki, ilk dəfə harda rast gəlirik? Baxın, üç səsli invensiyalarında. Bax, üç səsli invensiyalarına niyə simfoniya deyib? Orada üç xətt getdiyinə görə artıq akordlaşma hiss olunur, akord səslənmə hiss olunur. Və akord nə deməkdir? Razılıq, anlaşma, saziş. Bəs simfoniya nədir? Simfoniya da birlikdə səslənmə deməkdir. Yunancadan. Simfoniya janrının tarixi, inkişafına, formalaşmasına baxsaq, bilirsiniz əsl simfoniya nədir? Mən sizə göstərim. Baxın, simfoniya necə yaranıb? Bilirsiniz, Haydnın yaradıcılığında formalaşıb. Haydn harda işləyib? Macar əsilli knyaz Esterhazinin sarayında işləyib. Bilirsiniz, o saraya çoxlu qonaqlar gəlib gedib, Esterhazinin qonaqları gəlib gedib. Bax, gələrkən, qonaqlar gələrkən simfoniya, bu birinci hissə çünki çox təmtəraqlı olur, şən olur. Adətən, indi istisnalar var, bəzi simfoniyalar biraz kədərli başlayır. Amma simfoniyaların adətən şən, belə oynaq, biraz nikbin, işıqlı olmasının səbəbi onun qarşılama funksiyası yerinə yetirdiyi, yəni o niyyətlə yazılıb. Sizə bir əsl simfoniya göstərim.
marşın əsli budur. Tam şəkildə burada 38 saniyə çəkir zəmi. Uzun sözün qısası, simfoniya necə başlayıb? Əvvəl olub qarşılama musiqisi, birinci hissəsi. Bilirsiniz, simfoniyada sonra ikinci hissə olur, biraz həzin, lirik, sakit. Bu hardan doğub, hardan meydana gəlib? Esterhazinin qonaqları yemək yeyib. Düzdürmü? Bax, onlar yemək yeyəndə müşayiət üçün biraz, bizdə də var, toylara gedirik, toylarda hələ o oyun başlamamışdan əvvəl qonaqlar ki, nə qədər ki, hələ ki yemək yeyirlər, o yemək əsnasında musiqiçilər biraz lirik, sakit, yumşaq bir şeylər çalırlar, ifa edirlər. Eyni zamanda baxın, Esterhazinin mübarəyin qonaqları gəlir, onlar yemək yeyəndə Haydndan təbii ki, tələb olunan musiqi rəqs musiqisi olmayacaq, lirik, sakit musiqi olur. Bax, bu olub simfoniyanın ikinci hissəsi. Ondan sonra onun qonaqları yemək yeyəndən sonra nə istəyiblər? Rəqs eləmək. Ondan sonra gəlir rəqs musiqisi, menuet və ya başqa bir skeç ola bilər. Daha sonralar. Rəqs musiqisi nə oldu? Üçüncü hissə əmələ gəldi. Sonra bu qonaqlar gedirlər. Təmtəraqla gərək bunları yola salma musiqisi olsun. Bax, burada əmələ gəlir dördüncü hissə. Bu silsilə bu şəkildə əmələ gəlir. Əvvəl olub qarşılama musiqisi, simfoniya. Və daha sonra dediyim kimi doğal, təbii tələblərdən irəli gələrək, yenə deyirəm, o yemək əsnasında sakit musiqi, bu olub ikinci hissə. Sonra rəqs eləyiblər qonaqlar. Qonaqlar rəqs eləyəndə əmələ gəlib nə? Simfoniyanın üçüncü hissəsi. Və bir qonağın gəlməyi, getməyi bir simfoniyanın yaranmağına səbəb olub. Təbii ki, simfoniya deyil, ola bilsin kvartet olub, ola bilsin kvintet olub. Yəni, diqqət edirsinizsə, o silsilələr simfoniya ilə kvartet, həmçinin sanata bir-birinə çox oxşuyur formaları. İkisinin də birinci hissəsi sanata forması olur, sonra orta hissə ağır olur, sonra cəld olur, dördüncü hissə varsa, o da həmçinin təmtəraqlı olur. Janrlarda forma bənzərliyi də təbii olaraq yaranıb, heç nə öz-özünə yaranmayıb, göydən düşməyib, yəni Haydn onu formanı, sanata silsilə formasını ağacdan dərməyib. Tarixin axışı əsasında təbii olaraq yaranıb. Bizim muğam dəstgahlarımız, onların da kökü aşıq musiqisindən gəlir, dənizdən çıxmayıb yəni. Şur desəniz, aşıq musiqisindəki divan, yəni divandan doğur. Rast desəniz, ürfanidən doğur. Nə bilim, segah desəniz, kərəmdən doğur. Hər şeyin bir kökəni var, bir formalaşma var. Fuqa desəniz, fuqadan əvvəl 3 səsli, 2 səsli invensiyalar olub. Invensiya ixtira deməkdir. Polifonik formaları ayrıca izah eləyəcəm. Sonra 3 səsli invensiya olub. Bax, əvvəl buna fantaziya adı verib, sonra simfoniya deyib, yenə dediyim kimi o birlikdə səslənmə artıq 3 səsli əmələ gəlir. 3 səsli varsa, təbii olaraq akord səslənməsi yaranır və birlikdəlik. Ona görə simfoniya adı verilib. Amma Haydnın verdiyi simfoniyalar bax, buradan doğru, yəni qarşılama musiqisi olaraq yaranıb, amma sonradan nə olub? Silsilə hala gəlib. İndi Qarayevin yazdığı simfoniya təbii ki, heç kimin qonağı üçün yazılmayıb və yaxud Mahlerin simfoniyaları durub heç kimi qarşılamaq üçün yazılmayıb. Necə ki, Haydn Esterhazinin qonaqlarının qarşılanması, onların yemək zamanı müşayiəti, rəqs, onlar rəqs eləsin deyə musiqi yazır. Onlar gedərkən xoş getdi musiqisi yazır. Ona görə məhz Haydnın o qədər simfoniyası, sanatası əmələ gəlib, tələbdən irəli gəlir. Bir də janrlar üçün nə önəmlidir? Onlara məxsus olan üslub, süjet, kompozisiya və s. Janr, bilirsiniz, təkcə musiqidə yoxdur, ədəbiyyatda var, rəssamlıqda var. Bunlar məsələn, portret var, natürmort var, mənzərə var, ədəbiyyatda da hekayə, roman, poema və s. Təbii olaraq ən qədim janrlar xalq musiqisinə, xalq yaradıcılığına əsaslanan janrlardır. Xalq deyirik, amma o ifadə də düz deyil. Götürək hər hansı bir xalq mahnısını. Xalq toplanıb bir yerə musiqi yaratmır. Deyək ki, 15-20 nəfər yığılır, qərara gəlirlər ki, gəlin biz bir dənə mahnı qoşaq. Və 15-20 nəfər, 30 nəfər və yaxud xalq da ümumi bir yerə toplanıb musiqi əmələ gətirmirlər, bayatı əmələ gətirmirlər. Hər hansı bir xalq mahnısının və yaxud ədəbiyyatdakı bir şeir deyək, ya da bayatı deyək, onları əmələ gətirən bir nəfər olur. Türkiyədə buna anonim deyə təqdim edirlər. Amma bizdə nədənsə hər şey xalq mahnısı, xalq mahnısı. Xalq mahnı əmələ gətirmir. Bir nəfər mahnını qoşur və o xalq tərəfindən yayılır. Dəyişikliyə uğraya bilər. Biri bir cür oxuyar, o biri biraz fərqli oxuya bilər. Formalaşa bilər, xalq tərəfindən formalaşdırıla bilər, inkişaf etdirilə bilər, rəqs götürək, hər hansı bir şey. Amma bu xalq mahnısı ifadəsini mən öz adıma deyim, açığı deyim, öz fikrimlə deyil, mənim müəllimin fikridir, Aydın Əzimov.
Mən qatılıram bu fikrə və mən də razıyam ki, xalq mahnısı sözü yanlışdır. Anonim mahnı olmalıdır. Janrlarda alt janrlar olur. Bax, deyək ki, opera var. Böyük bir janrda opera. Amma onun da növləri var. Komik opera var, lirik opera var. Opera janrına aiddir hamısı, amma hər birinin özünə məxsus xüsusiyyətləri var. Yəni alt, hətta operettalar var, mono opera var. Yəni bir nəfərin icra elədiyi, bir aktyorun, belə deyək, bir personajın olduğu opera, mono opera. Sonra stil dəyişir, rock opera var, caz opera var. Gördüyünüz kimi janrlar da başqa üslublarda ola bilir. Rəngarəng başqa növlərə ayrıla bilir, alt növlərə. Bayaq simfoniyanın yaranma tarixindən bəhs elədik, opera da həmçinin. İlk operanı götürsək, o hara, Puccini'nin operaları hara. Yəni arada Verdi'nin, Wagner'in operaları hara, arada nə qədər böyük fərq var. Bax, Dəfnə operası da operadır, eyni janrdır. Amma götürək Koroğlu operası da və yaxud Bize'nin Carmen'i. O da operadır, amma aralarında nə qədər fərq olur, böyük fərqlər olur. Növü eynidir sadəcə. Üslub fərqlərindən tutun, forma fərqləri də var. İlkin operanın forması necədir, indikilər forması necədir, arada nə qədər opera reformları olub, Gluck eləyib, Mozart reform edib, Verdi reform edib, böyük reformlar və təbii ki, xırda reformlar da olub bəstəkarlar tərəfindən ayrı-ayrı dönəmlərdə. Biz üslubdan məhdud və yəni dar və yaxud daha geniş mənada danışdıq. Həmçinin janr anlayışında da bu var. Daha geniş mənada bu haqda danışmaq olar və məhdud mənada da. Yəni qısa-dar aspektdən baxmaq olar. Bax, məsələn, marş. Var yürüyüş marşı, var matəm marşı. İkisi də bir-birindən fərqlənir. Rəqs bir janrdır, düzdürmü? Amma rəqsdən var, mazurka var, vals var, kaytağı var, tərəkəmə var, tango var. O qədər rəqs növü var ki. Ayrı-ayrı janrlarda, alt janrlar. Rəqs burada geniş məna daşıyır. Rəqs janrları, rəqs janrı və yaxud marş. Amma deyəndə ki, matəm marşı bu artıq biraz dar, yəni konkret bir janrdan bəhs edir. Bax, rəqs geniş mənadadır. Tamammı? Amma vals deyəndə artıq konkret olaraq vals. Bilirik ki, biz valsdan danışırıq. Janrlarda müxtəlif fərqləndirici istiqamətlər var. Məsələn, dini və yaxud dünyəvi. Necə olur? Dini musiqi kilsə və ya məişətdə ifa olunan dini mətnlərə yazılmış musiqi olur. Dünyəvidə isə dini ənənələrə bağlı olmayan musiqi. Baxda var, bax, qəhvə kantadası var. Bunun dinlə heç bir əlaqəsi yoxdur. Biz bilirik ki, Bax əsasən yaradıcılığının demək olar ki 98% dini ideologiya onda hakimdir. Amma onun sevimli qardaşımın gedişinə həsr olmuş Capricciosu var. Orada dindən əsər əlamət yoxdur, həmçinin qəhvə kantatasından. Amma indi gəlin si minor messah baxın, tamamilə dinidir. Və yaxud Schubert mahnıları var. Dünyəvi mahnılardır. Bir də Ave Mariası var. Bu artıq dinidir. Üzeyir Hacıbəylidə Şəbi Hicran, bu da dinidir. Amma cəngi dinlə əlaqəsi yoxdur təbii ki. Başqa bir istiqamət nə ola bilər? Dini və dünyəvi dedik, başqa istiqamət məişət şəraiti ilə bağlı ola bilər. Misal üçün, konsert janrları var, teatral janrları var, kamera janrları var. Janrlarda bir başqa fərqləndirici istiqamət ifa üslubu ilə bağlı olur. İfa üslubu yəni necə? Biri var instrumental, sadəcə alətlə çalınır. Var vokal. Vokal instrumental var, həm vokal, həm instrumental. Ansambl var. Böyük orkestr var və yaxud solo var, tək. Başqa istiqamətə misal olaraq ümumi məzmunla bağlı janrlar olur. Bax, lirik janrlar ayrıdır, dramatik janrlar ayrıdır, epik janrlar ayrıdır. Ümumiləşdirək istəyirsiniz bu fərqləndirici istiqamətləri 4 istiqamət saydıq. Birincisi dini və dünyəvi janrlar, ikincisi məişət şəraiti ilə bağlı janrlar, üçüncüsü ifa üslubu ilə bağlı janrlar, dördüncüsü də ümumi məzmunla bağlı. Lirik, dramatik, epik və s. Bu saydıqlarımızı 4 kateqoriya şəklində də birləşdirə bilərik. Dini ritual janrlar, məsələn, kilsə musiqisi, xalq mərasim musiqisi. Başqa bir kateqoriya kütləvi məişət janrları, mahnı, rəqs, marş və s. Bir başqa kateqoriya konsert janrları. Sanata ola bilər, simfoniya ola bilər, kantata, oratoriya, kvartet, trio, kvintet və s. Chopin'dan sonra təbii ki, vals əlavə edə bilərik, etüd əlavə edə bilərik. Bir kateqoriyada, 4 kateqoriyadan sonuncusu da teatral janrlar.
Teatrda, teatra xas, orada ifa üçün nəzərdə tutulan, bax, operadır, baletdir, musicaldır, vodevilldir. Operanın növləri var, operetta var, bayaq demişdim, monoopera var və s. Musiqili komediya deyə bilərik. Bunları da toparlayaq. Bu dediyim janrların şərti olaraq 4 kateqoriyaya bölündüyü hansı kateqoriyalar oldu? Dini, ritual janrlar, kütləvi məişət janrları, konsert janrları, teatral janrlar. Və ifa tərzinə görə də janrlar 4 növə ayrılır. Vokal, instrumental, vokal-instrumental, musiqili instrumental. Bunlar ifa tərzinə görədir. Unutmadan deyim, hər ehtimala qarşı Chopin-də həmçinin skerço sərbəst bir janra çevrilir. Konsertdə ifa oluna biləcək səviyyədə, yəni. Hansı ki, skerçolar Beethoven-də bir tərkib hissəsi idi, simfoniyaların tərkib hissəsi. Sintetik janrlar var. Məsələn, adını çəkmişdim bayaq. Opera bir sintetik janrdır. Onun içində balet də ola bilər. Təbii ki, olmaya da bilər. Xor olar, bax. Vokal musiqi var, instrumental var, vokal-instrumental və yaxud xor iştirak edir operada. O xor akapellada oxuya bilər. Həm vokal, instrumental ifa tərzinə görə, hansı ki biz bunu bölmüşdük. Və digər janrlardan, bax, operanın içində simfonik musiqi var. Sintetikdir, yəni qarışıqdır. Onun içində mahnı var, nə bilim, ariya var və s. Janrları bir-birindən ayıran bəzi xüsusiyyətlər var. İfadə vasitələri var, daha doğrusu. Məsələn, ritmik dönmələr var, müşahidə forması var, melodik fiqurlar var, faktura növü var, fərqli olur. Deyək ki, marş üçün punkt bir ritm, davamlı təkrarlanan ritm. Vals rəqsində necə olur? 4/3. Siz 4/4 ölçüdə vals rəqsi görməzsiniz. Ya da 4/4-də qaytağı olmaz. Şərti olaraq yazıla bilər, triollarla yazmaq olar. Amma düzgün deyil. Düzgün olanı 8/6-dır qaytağı üçün. Layla janrına baxsaq, orada təkrarlanan, bu önəmli şərtdir. Təkrar, çünki təkrarlıq nə yaradır? Monotonluq. Bir keymə yaradır. Keydir, uşaq ona görə yatır. Təkrardan, təkrar. Layla janrında əgər bir əsər yazmaq istəyirsinizsə, orada mütləq təkrarlıq olmalıdır. Yırğalanan melodik fiqurlar, monotonluq əsasdır. Yəni, hər janrın öz tələbi var. Siz layla üçün hərəkətli melodiya istifadə edə bilmərsiniz, çünki uşaq yatmaz. Mümkün olduğu qədər yaxın səslər, monotonluq və təkrarlıq önəmlidir. Bunu məzmuna da bağlamaq olar, istəyirsiniz məzmuna bağlayaq. Məzmunun açılmasında janrın əhəmiyyətli rolu var. Bayaq dediyim beşik nəğməsi laylay. Janra baxanda artıq onun məzmunun nə olduğunu bilmək olur. Məsələn, toy mahnısı. Bu da janrdır, amma onun sırf toy üçün yazıldığı bəlli olur. Yaxud Nocturne, o gecə musiqisidir. Məzmun bilinir. Nocturne qulaq asanda bilinir ki, bu gecə qulaq asanda insan dincəlsin deyə yazılıb. Bu yürüyüş marşı deyil, müharibəyə gedəndə, döyüşə gedəndə yazılmayıb. Yəni, bu marş deyil. Serenada, sevənin sevdiyinə, belə deyim də, eşq etirafıdır. Matəm marşı, o da yürüyüş marşından fərqlənir. Matəm marşı çalınanda bilinir ki, bu dəfn üçündür. Yəni, məzmun bilinir, məzmun önə çıxır. Amma təntənəli marş təbii ki, matəm marşına fərqlənir. Mahnı var, uşaq mahnısı var, böyüklər üçün eşq, sevgi, məzmunlu mahnı. Təbii ki, uşaqlar üçün olan mahnının məzmunu ayrı olacaq, böyüklər üçün olan mahnının məzmunu ayrı olacaq. Qəmli mahnılar var, Apardı ellər saranı. Bunun məzmunu da açılır. Bilinir ki, sel olub, Sara adlı bir xanımı sel aparıb. Yəni, bu mahnı çalanda heç kim durub oynamır, rəqs eləmir. Janrlarla forma, məzmun, obraz iç-içə olur. Janrlarda bəzən adlar şərti xarakter daşıyır. Şərti. Bax, dərsin əvvəlində nə demişdim? Bax, 3 hissəli invensiyalarını simfoniya adlandırıb. Bu bizim bildiyimiz simfoniya deyil təbii ki. Bu şərti ad daşıyır. Yəni, birlikdə səslənmə, ansambl mənasında. O niyyətlə o adı verib. Hətta əvvəllər fantaziya adlandırıb o 3 hissəli invensiyalarını. Ya da deyək ki, sanatalar. Sanata normalda xoş səslənən, yaxşı səslənən musiqi deməkdir. Scarlattinin 2 hissəli sanatası, 1 hissəli sanataları var. Haydn'ın var. Amma bizim bildiyimiz o kamil, klassik sanata deyil. Sadəcə xoş səsləndiyi üçün 1 hissəli bir əsərini sanata adlandırıb Scarlatti. Barokko dövründə var sanatalar. Baxın, oğlu da yazıb sanatalar. Amma o bizim bildiyimiz sanata deyil. Adı sanatadır.
Bəzən necə olur? Tərs olur. Əsərə verilən ad janra uyğun olur, amma formaya uyğun gəlmir. Götürək Üzeyir bəyin fantaziyasını, ikinci fantaziya səhv eləmirəmsə. Onun forması sanata formasıdır, amma adını qoyub fantaziya. Bilmirəm, ikinci hissəni də nəzərə alaraq ona görəmi fantaziya qoyub, sanata qoymayıb. Amma fakt birinci hissənin forması təmiz epizodlu sanata formasıdır. Ya da Mozart'ın re major rondosu. Adı rondodur, amma forması sanatadır. Və yaxud Raxmanovun prelüdlərini götürsək 24 prelüd. Adı prelüddür, amma Chopin'in prelüdündən aralarında forma fərqi var. Chopin'in prelüdlərinin əksəriyyəti demək olar ki, period formasındadır. Yəni doğru olan da budur. Prelüd period formasında olmalıdır. Amma Raxmanovun prelüdlərinə baxanda uzun nə boyda prelüdlərdir. Onlar yəni period formasında deyil. 3 hissəli formalarda var. Mürəkkəb 3 hissəli formada, sadə 3 hissəli formada və s. Period formasında çox azdır sayı. Yəni adına prelüd yazıb, amma özü period formasında deyil, təmiz period. Bəzi hallarda da musiqi obrazında müxtəlif janrların üslub xüsusiyyətləri cəmləşə bilir. Deyək ki, Chopin'in mi major prelüdündə xoral, marş, 17 saylı prelüdündə vals, romans, prelüdiya, nokturn, 4-cü balladasında, fa minor balladasında xoral və barkalola janrlarının əlamətləri özünü göstərir. Bunu Qarayevin 24 prelüdündə də baxmaq olar. Hər prelüddə demək olar ki, unutmuşam nömrələrini. Onun bir prelüdü var, orada lay-lay hiss olunur. Bir prelüdü var, o caz üslubundadır. Bir prelüdü var, marş xarakterlidir. Səhv eləmirəmsə 20-cidir, səhv eləmirəmsə ya da 10-cudur deyəsən. Janrlarda başqa janra aid olan üslub xüsusiyyətləri özünü göstərə bilər obraz baxımından. Janrlar haqqında son olaraq bir neçə məlumat verim. Ondan sonra obraz və məzmun haqqında da qısa bir məlumat verəcəm. Dərsimizi yekunlaşdıraraq. Deməli, janrlarda nə ola bilər? Bir janrdan digərinə keçid ola bilər, mümkündür. Çaykovskinin istəsəniz boş olanda qulaq asarsınız 6-cı simfoniyasının 3-cü hissəsində. Scherzo marş. Scherzo ilə başlayır, sonra marşa keçir. Bu olur, mahnılarla başlayır, sonra marşa keçir. Ya da elə Beethoven'də də var, Qəhrəmani simfoniyada. Marselyeza marşı səslənir. Yəni arada bir marş janrına bir yönəlmə olur. Amma sonra qayıdır. Janr və forma münasibətlərində belə bir şey də var ki, eyni forma müxtəlif janrlarda özünü göstərə bilər. Misal üçün, sanata bir formadır. Amma o təkcə sanatalarda ya da simfoniyaların formasını təşkil eləmir. Və yaxud deyək ki, eyni janr müxtəlif formalarda yazıla bilər. Deyək ki, scherzo adətən mürəkkəb 3 hissəli formada yazılır. Amma scherzolarda həmçinin rondo, sanata formasına da rast gəlmək olar. Baxırsınız, adı scherzoda, amma sanata formasının və yaxud rondonun o əlamətləri, prinsipləri var. Fantaziya və yaxud sərbəst janr olsa da, amma sərbəst formada olmaya bilər. Sanata formasına da yazıla bilər. Bayaq dediyim Üzeyir bəyin fantaziyası. Ya da Chopin'in də var fa minor fantaziyası. Mozart'ın var do minor fantaziyası. Adını fantaziya qoyub, amma sanata formasındadır. Ya da Beethoven'in Ay sanatası. Yuxarı yazılıb fantaziya, amma o fantaziya deyil. Birinci hissə xüsusilə təmiz sanata formasındadır. Sanataları izah edəndə mən böyük ehtimalla, inşallah, nəzərimdə var, o sanatanı ayrıca. Bir baxın Takada Fugası re minor, onu təhlil edəcəm ayrıca. Bir də, çünki mübahisəlidir. Takada Fuga mübahisəli deyil, Ay sanatasında mübahisələr olur. Həmçinin Mozart'ın Alaturkasını nümunələrdə sizə göstərdim. Bəzi qaynaqlarda indi baxıram, burada kitabda Ruxsarı xanım kitabında yazılıb ki, nəqarətli 3 hissəli formadadır. Mozart'ın o türk marşı, amma elə deyil, təmiz rondodur. İzah eləyəcəm onu. O əsər və Beethoven'in Ay sanatasını onları təhlil edərik. Janr haqqında mənə elə gəlir bu qədər yetərlidir. Bir balaca məzmun və obrazlardan sizə məlumat verim və dərsimizi yekunlaşdıraq. Sandığımdan, planlaşdırdığımdan daha uzun çəkdi. Bu qədər açığı gözləmirdim, uzun çəksin. Forma məzmunsuz olmur, məzmun da formasız olmur. Ən başda bunu deyim. Ümumiyyətlə, hər bir incəsənət əsərinin mahiyyəti onun məzmunundadır. Məzmun çox önəmlidir. Forma məzmunu ifadə etmək vasitəsidir. Forma ilə məzmunu müqayisə etsək, məzmun daha önlədir. Bu da var ki, məzmun forma libasına bürünəndə mövcud olur. Yəni formasız məzmun olmur. Əsər hər hansı bir əsər quruluşundakı adi bir not, motiv, fraza, süjet və kompozisiyaya qədər, ümumi bütün bəstəyə qədər, kompozisiyaya qədər
hər şey məzmunun ifadəsinə yardımcı olan forma elementləridir. Yəni məzmun əsasdır, təyin edicidir, forma isə təsir edicidir. Əsərin əsas ideyası məzmunda olar, amma uğurlu bir bədii forma olmasa, bədii forma vasitəsi olmasa o yetərincə açılmaz. Başqa cür desək, musiqi məzmununu aydın və konkret olaraq musiqinin ifadə vasitələri açır. Bu musiqinin ifadə vasitələri gələn dərslərimizdə izah olunacaq. Məzmun sənətkarın əsərində yaranan ideyanı, ideologiyanı əks etdirir. Forma isə bu məzmunun daşıyıcısı kimidir. İkincidir, yəni ikinci önəmə sahibdir. Belə izah edeyim. Elə mövzu var ki, onu tam açmaq üçün bir bəstəkar opera formasına, opera janrına müraciət edir. Bir başqası simfoniyadan istifadə edə bilər, bir başqası da başqa bir iri həcmli və yaxud kiçik həcmli əsərlərlə onu göstərə bilər. Götürək Beethoveni. Beethoven öz qəhrəmani ideologiyasını simfoniyalarla göstərib daha yaxşı. Həmçinin sonatalarında. Ümumiyyətlə öz fikirlərini, öz ideologiyasını simfonik musiqi ilə verib Beethoven. O bir simfonistdir. Amma Wagneri götürsək, Wagner opera bəstəkarıdır və yaxud Verdi opera bəstəkarıdır, Puccini. Onlar öz əsas çatdırmaq istədiklərini, dinləyicilərə, insanlığa çatdırmaq istədiklərini opera janrına veriblər. Chopin məsələn simfonik musiqiyə heç yaxın durmayıb, demək olar ki, yaxın durmayıb. İndi 2 fortepiano konserti var, onun simfonik müşayiəti var, o ayrı məsələ. Chopin də öz fikirlərini fortepiano musiqisi ilə verib. Yəni məzmunu açmaq üçün bir neçə yol var. Bir də deyirəm, elə mövzular var ki, onu tam açmaq üçün opera, eləsi var ki, simfoniya, eləsi də var ki, elə məzmunda var ki, iri həcmli və yaxud kiçik həcmli pyeslə kifayətlənmək olar. Musiqidə o xarakteri açmaq, onun işini, oradakı qəhrəmanın mübarizəsini, yaşadığı sosial mühitin mənzərələrini yaratmaq üçün bəstəkar lirik, epik yaxud dramatik janrlara müraciət eləyər. Amma bunun üçün də bəstəkar mövzuya müvafiq bədii forma seçməlidir. Forma ilə məzmun vəhdət təşkil edir. Geniş imkanlara malikdir forma və buna görə də eyni formada tamamilə fərqli məzmunlu əsərlər yazmaq mümkündür. Misal üçün, Haydnın sonatalarının məzmunu ilə Beethoveninki eyni deyil. Lap simfoniyaları həmçinin. Haydnın simfoniyalarının məzmunu ayrıdır, Beethovenin simfoniyalarının məzmunu ayrıdır. Hər bir halda bəstəkarın ən uyğun kompozisiya formasını seçməsi əsərin məzmunu və xarakteri ilə bağlı olur. Məzmun formanı müəyyən edir, yəni onu doğurur. Məzmun əsaslı, amma formada pasiv deyil, yəni o qədər də kölgədə qalmır, arxa planda deyil. Məzmuna təsir edir, onu tamamlayır forma. Öz quruluş əlamətlərini də saxlayır. Yəni, obrazlı şəkildə desək, forma məzmuna bədii ton geyindirir. Onun bədii estetik təsirini gücləndirir. Bu fikirlər gizlətməyəcəm, yəni açıqlığı, səmimiyyəti sevirəm. Rüxsari xanımın kitabındandır və görürəm çox yaxşı izah edib. Maşallah, Allah razı olsun. Düzdür, burada çox şey var, yəni hamısını durub səhifə-səhifəsi oxumaq istəmirəm. Düzgün də olmaz. Baxıram. Valla mənim nəzəri dərslərdən xoşum gəlməyib heç vaxt. Əzbərçiliyi də sevməmişəm. Bu mövzuda elə mövzudur ki, biraz gərək məcbur şəkildə kitab cümlələri işlətmək məcburiyyətində qalıram. Bu qaydalarda filan. Ona görə sırf bu dərs mən bu kitabı əsas götürürəm. Bəzən hazır cümlələr götürürəm, nümunələrə baxıram. Məzmun formaya nisbətən dəyişkən, forma isə məzmuna nisbətən sabitdir. Gec dəyişkəndir. Formalar öz quruluş əlamətlərini dəyişən məzmuna qarşı uzun müddət saxlaya bilir. Misal üçün deyək, bax, bayaq da dedim, bax, sonata forması məsələn. Haydn yaradıcılığında formalaşdı da 20-ci əsrdə də öz əsas xüsusiyyətini qoruyub saxlayır. Amma təbii ki, məzmunları eyni olmur. Hər nə qədər deyək ki, Liszt bir hissəliyə qədər endirib sonatanı. Amma Haydnın sonata formasının prinsipləri var, əsas prinsiplər orada da var, qorunur, saxlanır. Deyək ki, məsələn, rondo forması, klassik rondo forması. Bu məzmundan asılı olmayaraq həmişə İstər proqramlı olsun, istər normal bir rondo olsun. Burada prinsip nədir? Yəni bu dəyişmir, qayda qanun dəyişmir. Refren 3 dəfədən az olmayaraq təkrarlanır. Rondo haqqında ayrıca bir təbii ki, dərslər hazırlanacaq. Bax, bu klassik rondo öz formasını saxlayıb. Bakenin La Kuku deyə bir rondosu var. Rusçadan kukuşka gedir. Yəni o bir ötən quş var. Adını unuttum. Onu musiqidə göstərmək istəyir. Onun notu məndə var, istəyirsiniz göstərim sizə, hazır. Bax, o da rondodur, onun məzmunu ayrıdır. Amma
Alaturkanın məzmunu ayrıdır. İkisi də rondodur. Baxmayaraq ki, forma fərqləri də var. Amma məzmun fərqləri də var. Fəqət rondo rondodur, yenə rondodur. Həmin rondonu göstərməmişdən əvvəl bu proqramlıq sözünü işlətdim. Unutmadan onu deyim. Proqramlıq necə yaranır bəs? İnstrumental əsərlərdə məzmun mətnsiz verilir. Baxı, instrumental əsərdir, məsələn, fortepiano üçün yazılmış bir əsər. Orada yalnız musiqi səsləri vasitəsilə təqdim edildiyi üçün məzmun, onu ancaq dinləyərək dərk eləmək mümkün olur. Və bəzən də bəstəkarlar bu sətkili əsərlərə musiqi məzmununun açılması üçün müəyyən sərlövhələr, sərlövhə yəni ad verirlər və buradan da proqramla musiqi çıxır. Elə bax, indi göstərəcəyim nümunə də proqramla sayıla bilər, çünki adı var. O mahnı deyil. Mahnıda o həmin quş haqqında danışılsın və yaxud ifaçı onun kimi biraz səs çıxarsın, ötsün, ona oxşar. Bəstəkar instrumental alətlə quşun obrazını verə bilib. Məzmun yəni odur. Və adını da qoyub, olub nə? Proqramlı əsər. O əsər, bu da rondodur. Görürsünüz, adı Kuku. Burada sol ələ diqqət edin. Sağ əlini biraz sakitləşdirin. Bu, həmin quşun səsinin təqlididir və bəstəkar adını qoyub, proqramlıdır, rondodur. Alaturka da proqramlı sayıla bilər, adı var. Adı varsa, demək ki, proqramlıdır. Amma Alaturkanın məzmunu ayrıdır, bunun məzmunu ayrıdır. Burada həmçinin obraz var, bir quş var. Obraz nədir? Daha doğrusu bədii obraz. Bədii obraz təsvir və ifadə qabiliyyətinin bütövlüyüdür. Yəni, bədii obraz estetik zövqü əks etdirir eyni zamanda. İncəsənəti, deyək ki, fəlsəfədən, dindən, elmdən, yəni bu ictimai şuurun digər formalarından fərqləndirən önəmli bir faktordur. Bədii obraz. İncəsənət həyatın bədii obrazlarla inikasıdır. Bir də deyirəm, incəsənət həyatın bədii obrazlarla inikasıdır, təqdimatıdır, göstərgəsidir. Bədii obraz ətraf gerçəkliyin əks olunduğu və sənətkarın bu reallığa münasibətinin ifadəsidir. İncəsənət nədir? İncəsənət ictimai şuur forması olaraq, bayaq saydım ictimai şuur formalarından, deyək fəlsəfə, elm, din. İncəsənət də bir ictimai şuur formasıdır. Ətraf gerçəkliyin bədii obrazlar vasitəsilə əks etdirilməsidir. Yəni, incəsənət bizə bədii obrazlar vasitəsilə çatdırılır. Bədii obraz əsərin mövcudluq vasitəsidir. Bir sənət əsərinin özəyidir. Sənətkarın bizimlə bölüşmək istədiyi hiss, təcrübələrdir. Təsvir və ifadə qabiliyyətlərinin bütövlüyüdür. Bir bəstəkarın və yaxud bu ədəbiyyatda da ola bilər, bir yazıcının, rəssamlıqda da ola bilər, bir rəssamın təsvir və ifadə qabiliyyətinin bütövlüyüdür. Bədii obrazlarda fərdi yol var, bir də ümumi bir hal ifadə edilə bilər. Yəni, məsələn, götürək Üzeyir Hacıbəylinin Koroğlu operasından. Burada Koroğlu obrazı, bədii obrazda özündə bir çox xalq qəhrəmanının ümumi cizgilərini birləşdirir. Amma eyni zamanda Koroğlu obrazda təkrar olunmaz bir obrazdır. Məsələn, biz Koroğlunu götürüb Fikrət Əmirovun Sevilin operasına əlavə eləyə bilmərik, heç cür alınmaz. Və yaxud oradakı Balaşı Koroğlu operasına gətirə bilmərik. Balaş da özündə bir ümumi hal ifadə edir, yəni özü kimi başqa qəhrəmanların cizgilərini birləşdirir. Eyni zamanda Balaşdır, yəni Sevil operası üçündür. Cəfər Cabbarlının bir qəhrəmanıdır, bir obrazıdır, onun yaratdığı bir obrazdır. Bu, Dapenin verdiyi obrazdır. Amma bir də var, o fransız bəstəkar var, Oliver Messiaen. Onun da Quşlar kataloqu deyə bir əsəri var. Ümumiyyətlə, orkestr üçün də var elə. Orkestrlə də quş səsini təqlid etməyə çalışıb. Orada bir elektron alət var, adını unuttum. Onun vasitəsilə. Yəni, oradakı quş obrazı ayrıdır, buradakı quş obrazı ayrıdır. İndi tutmuşam bu quşdan, indi əlimizdə olan nümunə budur. Hazır açılmışkən bunun üzərindən sizə istəyirəm izah edeyim. Yəni, həm ümumiləşmiş halda ola bilər bədii obraz, həm də fərdiləşmiş şəkildə. Bir də bu haqda danışmaq istəyirəm çox qısa. İncəsənətin elə növləri var ki, müvəqqətidir, eləsi də var, daimidir. Yəni, nə mənada? Bax, məsələn, musiqi, kino, poeziya. Bitir. Nə mənada bitir? Zaman lazımdır bunu görmək üçün. Bax, kino başlayır, zaman lazımdır. Zaman keçməlidir ki, o kinonu biz anlayaq. Və kino bitir.
Düzdürmü? Yəni bunun bir başlanğıcı var, ortası var, bir də bitişi var. Yaxud şeir. Biri başlayır şeir deməyə və şeir nə vaxtsa bitir. Musiqi də həmçinin elədir. Mən indi bu musiqini açsam, bilmirəm neçə dəqiqə çəkəcək, baxın bura. 1 dəqiqə 49 saniyədən sonra bu musiqi bitəcək. Biri də var daimi, məsələn, heykəltaraşlıq, memarlıq, qrafika, rəngkarlıq. Bir bina məsələn, o həmişə yerində qalır. Təbii ki, nə vaxtsa sökülə bilər, ayrı məsələ, amma qalır. Rəsm əsəri çəkirsən, qalır. Nə vaxt istəyirsən bax. Yəni müəyyən bir zamandan sonra o bitmir musiqi kimi. Birinci halda, hansı ki dedim, bitən, müvəqqəti olan incəsənət növləri, poeziya, kino, musiqi. Bunlarda dərk etmə xüsusidən ümumiyə doğru gedir. Amma ikincidə rəngkarlıq, qrafika, heykəltaraşlıq, memarlıqda, burada isə ümumidən xüsusiyə gedir. Bunu bir də belə açım. Ədəbiyyat əsəri var. Biz bu əsəri dərk eləmək üçün bütün səhifələri bir-birinin dalınca oxumalıyıq. Yaxud simfoniyanı dərk eləmək üçün müəyyən vaxt ərzində onu dinləməliyik xanə-xanə. Ya da kinonun təm məğzini anlamaq üçün hər kadra ardıcıl baxmaq lazım olur. Bütün bu hallarda xüsusini dərk eləmək lazımdır ki, nəticədə ümumi bir fikir alınsın. Bir də deyirəm, bu belə hallarda xüsusini tək-tək dərk eləmək lazımdır ki, nəticədə ümumi bir fikir alınsın. Bu baxımdan belə sənət sahələrində tam əsər insan təfəkküründə tədricən dərk olunur, yavaş-yavaş. Amma rəssamlıqdır, memarlıqdır, heykəltaraşlıqdır, bunlarda gözlə oxunduğuna görə bu işıq surəti yenə öz işini görür. Onlarda ilk anda gördüyümüz ümumi bir hal qavranılır, sonra detallara baxırıq biz, sonra xüsusiləşdiririk, xüsusi olaraq ora baxırıq, bura baxırıq və s. Bu mövzunu bundan öncəki dərsdə də izah eləmişəm, ona görə çox uzatmayacağım. Sadəcə bunu deyim. İkinci halda əsərin ümumi şəkli detallardan əvvəl nəzərə çarpır. Yəni biz bir şəkli görürüksə, əvvəl detallardan əvvəl ümumi bir anlayış bizdə əmələ gəlir. Rəngkarlıqda, memarlıqda, heykəltaraşlıqda görməklə, musiqi eşitməklə, teatr, kino isə eyni zamanda həm görmə, həm də eşitməklə qavranılır. Mənə elə gəlir bu dərsimiz artıq normadan çox uzandı. Yeri gəldikcə, əsərləri biz müqayisə etdikcə, nümunələrə baxdıqca, orada bədii obrazlar görəndə, məzmun haqqında, həmçinin əsərin məzmunu haqqında məlumat verəcəm. Həmçinin janrdır, onun formasıdır. Təbii ki, bunlar giriş dərsləridir. Daha ətraflı nümunələrə baxanda önümüzdəki dərslərdə məlumatlar verəcəm. Hələlik bu qədər. Sağ olun.